soracağım. Siz isteğiniz nerede bu açmıyor? Tabii ki işsizliği azalmasına göre etirazımız var. İşsizliğin iş yeri açılsın, vəziyyətimiz düzəlsin. Mən yaşadığım yerdə qaz yox, su yox, işıq yox. Birini tapırıq, birini tapa bilmirik. Yollarımız sanki 13-cü əsrdə, 16-cı əsrdə yaşayırıq biz. Yollarımız bərbət gündədir. Yəni, yaşayış sıfır həddində. Bunu deməklə deyil ki, biz hamıdan yaxşı yaşayırıq, hamıdan yüksək yaşayırıq. Kimlərsə yaşayır hamıdan yaxşı, hamıdan yüksək. Amma mən onu görmürəm. Bu qədər. Mitika gəlməzin məqsədi Azərbaycanda ailə sülaləsinin hakimiyyətinə qarşı. Bir, Azərbaycanı bu hakimiyyət demək olar ki, aşağıdasına diktatoriya, diktator hakimiyyətidir. Ona görə də onların olmaması üçün yox deməyə gəlmişik. Döyüncün bizim mitinqa gəlməyimiz, mən şəxsən özüm üçün deyirəm. Hansısa bir partiya üçün yox, bir təşkilat üçün yox. Bu rejimə yox demək üçün gəlmişəm. Bu rejimə yox demək səbəbimin ən başlıcası, biz illərdir Qarabağ məsələsi haqqında hakimiyyət daxilində bir söhbət getmir. Yəni bir söhbət getmir deyiləndə gözləyirik, zaman gedir. Ancaq böyünkü gün müəyyən kontraktlar da imzalanır. Böyünkü gün bütün işlər görülür. Ancaq Qarabağın qaytarılması haqqında heç bir söz getmir. Mən bu sözü qaçqınlarımıza, məcburi köçkünlərimizə burada ev tikilib mənzillərlə təmin olunanda mən bizdə kəlmə söz işlətdim. Dedim ki, bu evlər onların Qarabağı istəməməsi üçündür. Mən önəmlisi Qarabağ üçün. İkinci yerdə bizim gəncliyimiz məhv olur. Böyünkü gün hərbi xidmətini bitirib gələn, institutunu qutaran insanlarımız, gənclərimiz hamısı işsiz qalırlar. Böyünkü gün işləyən bir qrup insan var, amma işləməyən yüzlərlə, minlərlə, 10 minlərlə, 100 minlərlə insanlarımız böyünkü işsizdir, acınacaqlıdır, çox pis vəziyyətdədir. Haqq, ədalət deyilən bir şey yoxdur. Bugün səsin bir balaca çıxardan insanı sabah üstündən bir saat keçməmiş hansısa bir polis bölməsində olur. Belə ədalət olmaz. Biz ədalət arayışındayız. Çox sağ ol. Savaş içində olan ölkəsini müttəfiqsiz qoymuş. Savaş içində olan ölkəsini düşmənin əsas strateji müttəfiqindən silah-sursat baxımından asılı etmiş. Ordusuna yararsız ateş açmayan silahlar almış. Bu silahlar əslində öz siyasi himayədarına xərac vermək məqsədi ilə almış. Azərbaycan ordusuna, əskərinə, zabitinə, kəşfiyyatına, müdafiə sənayesi nazirliyinə ayrılmış pulların offshore şirkətlərə daşınmasına şərait yaratmış. Bu cinayətlər açılandan, ifşa olunandan sonra heç bir tədbir görməmiş. Ali Başkomandan vəzifəsini 15 il yerinə yetirmiş bir şəxs İlham Əliyevin indi nə haqqı var ki daha 7 il müddətinə hakimiyyət istəsin? Var mı bu haqqı? İktidarda olduğu 15 il ərzində Azərbaycan xalqının döyüş əzmini qırmaq istəmiş. Bu vətənin müharibə veteranına, qazisinə, şəhid ailəsinə dəyər verməmiş. Onların sığorta pulusunu bugünə qədər də ödətdirməmiş. Qarabağın işğaldan azad olunması üçün bircə uğurlu addım ata bilməmiş. Özü burada olmayanda, xaricdə olanda qəhrəman əskər və zabitlərimiz tərəfindən uğurlu əks hücumla başladılmış aprel döyüşlərini Azərbaycana gələn kimi düşmənin xahişi ilə dayandırmış bir ali başkomandanı yenidən hakimiyyətə itirməyə haqqı var mı? Hakimiyyətdə olduğu 15 ildən və
vəzifəsindən istifadə edərək ölkədə monopoliyanı, rüşvəti bir sistem kimi qurmuş, bu sistemin başında dayanmış, ölkəni müflüs etmiş, ölkədə monopoliya və rüşvət nəticəsində azad sahibkarlığı, azad rəqabəti məhv etmiş, ölkənin neft sərvətlərindən 100 milyarda qədər vəsaitin bu ölkədən çıxarılmasına şərait yaratmış, bu qədər sərvəti olan ölkənin milyonlarla insanını çörəyə möhtac etmiş, ölkənin bank sektorunu əsasən öz ailəsinin monopoliyasına almış, milyonlarla azərbaycanlıya öz ailə banklarından illik 25-30%-lərlə öldürücü, əzici kreditlər verdirmiş, milyonlarla azərbaycanlı öz ailəsinə borclu çıxarmış, bir dövlət başçısının yenidən və 7 il müddətinə hakimiyyətə iddia etməyə haqqı var mı? Ölkənin bütün demokratik institutlarını məhv etmiş, parlamentarizmi, məhkəmə hakimiyyətini məhv etmiş, polisi, prokurorluğu cəza vasitəsinə çevirmiş, müxalifəti əzməyi, ləğv etməyi qarşısına vəzifə qoymuş, cümhuriyyət prinsiplərini ayaqlamış, ölkədə ailə hakimiyyəti formalaşdırmış, bir dövlət başçısının Cumhuriyetin 100 ilində, 100. ilində ailə hakimiyyətini daha 7 il davam etdirməyə iddia etməyə haqqı var mı? İktidarda olduğu müddət ərzində saxtakarlığı, yalanı, məddahlığı, yaltaqlığı dövlət siyasətinə çevirmiş, ölkə vətəndaşlarını özününkilərə və özgələrə ayırmış, ölkə vətəndaşlarına doğru bir dəfə də barışıq əli uzatmamış, ölkədə kini, nifrəti artırmaq üçün əlindən gələn hər şeyi etmiş, söyüşü ölkədə siyasətin predmetinə çevirmiş, ölkə vətəndaşlarını qarşı durma həddinə gətirib çıxarmış, bütövlükdə ölkəni uçurumun həddinə gətirib çıxarmış, İlham Əliyevin yenidən 4-cü dəfə hakimiyyətə gəlməyə haqqı var mı? Sözüm sizədir. Ey mənim əziz həmvətənlərim, bizim yüz minlərlə övladımızın, körpələrimizin yarı aç, xəstəliklər içində, ehtiyac içində böyüməsi sadəcə qismət məsələsi deyil. Yüz minlərlə gəncimizin evsiz, eşiksiz, işsiz, ailəsiz qalması, vətəndən didərgin düşməsi sadəcə pis taley məsələsi deyil, bu ölkədə milyonlarla ailə başçısının öz ailəsinin üzünə baxa bilməməsi, ehtiyac içində yaşaması sadəcə həmin insanların şanssızlığı deyil, bu ölkədə minlərlə insanın cavan yaşında intihara sövq edilməsi sadəcə həmin insanların bəxtsizliyi deyil, bunların hamısı pis idarə etmənin, azgözlüyün, korrupsiyanın, hakimiyyət azgözlüyünün nəticəsidir. İlham Əliyevin 15 illik hakimiyyətinin nəticəsidir. Biz taleyimizə sahib çıxa bilərik. Bu gözəl Azərbaycanımıza sahib çıxa bilərik və çıxmalıyıq. Ona görə də mən sizə deyirəm ki, gəlin hamımız birlikdə böyük Rəsulzadəyə qoşulaq. Onunla birlikdə deyək ki, biz Azərbaycanımıza sahib çıxacağıq. Deyək ki, sən
sen bizimsen, bizimsen. Durdulca bedende can. Yaşa, yaşa, çok yaşa. Eşanlı Azerbaycan, eşk olsun. Yıllar önce Ermenistan'da Ermeni soykırımı ile bağlı abide genosit abidesi ucaldı Azerbaycan Türklerine, Türkiye'ye karşı açık aşker düşmançilik mübarizesini hayata geçiren, siyasetini hayata geçiren Ermeniler yada düşmedi. 1918 yılında Azerbaycan'da, Bakı şehrinde, Naxçıvan'da, Qarabağ'da, Çamaxı'da, Quba'da ve diğer ülkelerde, diğer arazilerimizde terror aksiyası hayata geçirirlerken, genosit siyaseti hayata geçirirlerken halkımızın en değerli evlatları, xüsusilə Müsavat Partiyasının o vaxtki üzvləri öndə olarak düşmana karşı amansız mübarizə apardılar. Heydar Əliyev Stefan Şamiyanın 1978-ci ildə abidəsinin açılışında görün nədir? Deyir, Stefan Şamiyan Müsavata karşı amansız mübarizə apardı. Ve Azərbaycan hakimiyyətini təmsil edən şəxslər və başda Prezident İlham Əliyev olmaqla Qarabağda o vaxt canından keçmiş könüllülər batalyonunun əskərlərini aşağılamaqla məşğuldular. Mən Qarabağda döyüşlərdə iştirak edən şəxslər kimi o şəxslərin necə qəhrəmanlıqla döyüşməsinin şahidi olmuşam. Azərbaycan xalqı, Azərbaycan gəncliyi aldadılır. 1993-cü ildə, 1992-ci ildə Azərbaycan Xalq Cəbhəsi hakimiyyətdə olarkən Azərbaycan ordusu özünün, dövrünün ən şanlı tarixini yazmışdı. Burada olan orta yaşlı nəsil yəqin Şəmsistan Əlzamının o vaxtki çıxışını yaxşı xatırlayır. Diktor kimi Azərbaycan xalqına məlumatını yaxşı xatırlayır. Azərbaycan ordusu o vaxt İsa Qəmbərin, Əbülfəz Elçibəyin rəhbərliyi ilə Dağlıq Qarabağın böyük ərazisini işğaldan azad etmişdi. Bugün Lələ Təpədən danışırlar. 14 il ərzində İlham Əliyevin hakimiyyəti özü başda olmaqla Qarabağda attığı, irəliyə doğru attığı yeganə addım Lələ Təpədir. Lələ Təpə 210 metr hündürlükdə yerləşən bir təpədir. Dağlıq Qarabağ ərazisində ən strateji obyektlərdən biri Məngələn Ata yüksəkliyidir. Məngələn Ata yüksəkliyi 774 metr hündürlükdə olan bir yüksəklikdir. Məngələn Ata yüksəkliyindən Vartunini, Hadrutu, Ağdam istiqamətini, Füzulinin bütün ərazilərini müşahidə etmək, nəzərdə saxlamaq olurdu. Məhz 1993-cü ilin aprel ayında İsa Qəmbərin, Arif Acılının və başda Əbülfəz Elçibəyin rəhbərliyi ilə həmin aşağıladıqları batalyonlar, Prezident Qvardiyası Məngələn Atanı bir nəfər şəhidin həlak olması ilə azad etdilər. Onlarla erməni meydan Məngələn Ata dağında qalmışdı. Bugün müqayisə etmək lazımdır. Mən üzümü İlham Əliyevə tutub deyirəm. İlham Əliyev, siz yəqin mehman kinosuna baxmışsınız. O tərəzini görmüşsünüz. Öz etdiklərinizi o tərəziyə qoyun və bizim etdiklərimizi o tərəziyə qoyun. Görün kimin tərəzisi ağır gəlir, kimin tərəzisi yüksəkdə durur. Məhz gəlin həmin dövrdə, sizin atanızın dövründə və sizin dövrünüzdə olan şəhidlərin statistikasına müraciət edək. Azərbaycan Xalq Cəbhəsi hakimiyyətə gələnə qədər Qarabağ bölgəsində 3000 nəfər şəhid vermişdik. Azərbaycan Xalq Cəbhəsi hakimiyyətdə olduğu dövrdə 3900 nəfər şəhid vermişdik. Və həmin şəhidlərin hesabına Ağdərə rayonu Dağlıq Qarabağ ərazisinin ən böyük ərazisidir. Bütövlükdə azad edilmişdi. Kamiyan kənd azad edilmişdi. İndi Gülüstan rayonu kimi indi də bizim əlimizdədir. Müxtəlif kəndlər var idi azad edilmişdi. İndi də bizim əlimizdədir. Ermənilər an əğritkilərə həmin dövrdə məruz qalmışdılar. Çəkilli dağ əməliyyatı, digər əməliyyatlar, Trambon Ağdara əməliyyatlarında çoxsaylı itkilər vermişdilər. İndi siz onları müqayisə edə bilərsinizmi? Sizin dövrünüzdə, təkcə atanızın dövrünüzdə,
dövründə 1994-cü ildə, yəni 1993-cü ilin iyul ayından sonra 10 ay ərzində 12 min nəfər şəhid verilmişdi. 12 min nəfər şəhidin əvəzində 5 rayonumuz itirilmişdi. Həmin dövrdə Ermənistan prezidenti Levon Terpetrasyan xarici dövlətləri Əbülfəz Elçibəyə müraciət üçün, yalvarma üçün göndərmişdi ki, Dağlıq Qarabağa muxtariyyət verilsin sadəcə. Amma bugün siz ermənilərin ardınca düşürsünüz. Həmin dövrdə Əbülfəz Elçibəy Levon Terpetrasyanın əlini sıxmadı, düşmənlə salamlaşmadı. Amma siz bugün Sarkisyanlarla görüşürsünüz, gülə gülə görüşürsünüz. Onlara, Koçaryanlara kebab qonaqlığı vəd edirsiniz. Hansı ki, onlar Xocalıda ağır soyqırım törətdilər.